Ha kütle almışam da burada niye? Ha? Neyini? Neyini mi? Bildiğiniz kimi ötən gün kanalımızda yayımlanan mərkəz verilişində parking yerlərində qanunsuz pul yığan şəxslərlə bağlı video reportaj yayımlamışdıq və bu məsələni mütəxəssisləri ilə aidiyyatı qurumlarla birgə araşdırmışdıq. Beləliklə, paytaxt ərazisində yolun hərəkət hissəsinin eləcə də parklanma üçün nəzərdə tutulan ərazilərdən şəxsi maraq güdülərək qanunsuz istifadə edilməsi vətəndaşların haqqının narazılıqlarına səbəb olduğundan bu hallara qarşı bütün rayon polis orqanlarının əməkdaşları ilə birgə tədbirlər keçirilməyə başlanılıb. Məlumatda bildirilir ki, Bakı şəhəri üzrə 600-ə yaxın şəxsə bu tip əməllərinə görə xəbərdarlıqlar edilib. Keçirilən reydlərdə Bakı şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi polis polkovniki Vaqif Əsədov şəxsən iştirak edib və reydlər televiziya kanallarının iştirakı ilə baş tutub. Göründüyü kimi dəfələrlə məlumat versək də eyni şəxslər bəzi ərazilərdə təkrar həmin xidməti göstərirlər. Bu hallar mütəmadi olaraq davam etdiriləcək və nəzərdən bir daha çatdırırıq ki, belə neqativ hallar yol verməsinlər və sürücülərimizdən bir daha xahiş edirik ki, nəqət vasitələrini düzgün qaydada dayanma durmaq və parklanma qaydalarına riayət eləsinlər və qarşılığında qanunsuz xidmət göstərən şəxslərə pul verməsinlər. Ondan sonra bugündən burada parkovka pul ödəniş tələb eləməyəcəksiniz? Yox. Bugün axırıncı xəbərdarlıq verib sizə. Aha. Polis tərəfi, yol polis tərəfindən? Yol polisi yox, 34-cü polis bölməsi tərəfindən. Xəbərdarlıq verib, bəli. Siz nəqət vasitələrinin burada patlayıb, onun qanunində pul yığımı edə bilmərsiniz. Bu qeyri-qanunudur və qanun qarşısında cavab verir. Bu hal bir də təkrarlansa, bir daha sizə xəbərdarlıq edir. Bu hal bir də təkrarlansa... Oldu, baş üstə. Yəni bu hallar yol vermir, nəqətli hallar.